Hoş gördük mənim əzizlərim. Bugün sizlərə mən Ulu Borçalının baş elinin şairə qızı Şövkət xanım Dağlar qızı yaradıcılığından gözəl bir şeir paylaşıram mənim əzizlərim. Şövkət xanım yazır ki, çox zillət çəkmişəm həyat yolunda. Əyilib sınmadım çünki haqdanam. Dağlarım yuqarı hopub qanıma, əyri qar deyilən qara bulaqdanam. Dumanı bol, yağışı bol, qarı bol. Gül çiçəkdən şirə çəkən arı bol. O cənnətdə doğulmuşam, çoxdanam. Dillərdə söylənən qara bulaqdanam. Bulağı var, çayırı var, seli var. Hər daş altda qızıl saçlı pəri var. Əfsanə söylənən həmin arxdanam. Əfsunlu sehirli qara bulaqdanam. Səhər tezdən muncuq kimi yağışı, gün orta bərk vurur günün işığı. Orada böyümüşəm həmin çağdanam. Mən gözəl diyardan qara bulaqdanam. Şairi var, aşığı var, sazı var. Şövkət Dağlar qızı kimi qızı var. Dünyanı dövr edən 7 tağdanam. O cənnət məkanı Qarabulaqdanam. O cənnət məkanı Qarabulaqdanam. Allah Qarabulaq elini şən eləsin. Orada yaşayan insanlara məndən çoxlu salam olsun. Sağ olun dostlar.